Nömrəli oyuncu. 4 Mahir Şükürov, 5 Elnur Allahverdiyev, 7 Vaqif Cavadov, 8 Aleksandr Çertaganov, 11 Rauf Əliyev, 13 Vurğun Hüseynov, 14 Rəşad Sadıqov, komandamızın kapitanı, 15 Ruslan Abışov, 16 Aqil Nəbiyev və 22 Əfran İsmailov. Milli komandamızın baş məşqçisi Berti Foxdur. Belçikalıların kapitanı isə bu yürüşdür Vincent Kompanyidir. Manchester City'nin futbolçusu. Birinci hissədən sonra Səhv etməmsə, komandaların heyətində ki, dəyişikliyi edilməyib. İlk yarıda üstünlüyü əlbəttə ki, Belçikalıların tərəfində idi. Qonaq komanda milimizin qapısı qarşısında bir neçə təhlükəli episod yaratdı, amma xüsusən də bir episodda Belçikalılar artıq hesabı açmağa borclu idilər, amma yaxşı ki, həmin episodda məhz son anda Belçika komandasının futbolçuları qapıya dəqiq zərbə indirə bilmədilər. Yan xəttdən top oyuna Elnur Allahverdiyev daxil edəcək. Vaqif Cavadov. Cavadov. Ancaq ötürmə verə bilmir. Yox, top rəqib futbolçuya dəyərək meydandan çıxdı. Hakim bildirir ki, top Aldarva ərəvdə dəyərək meydandan çıxmışdı. Odur ki, küncdən zərbəli top oyuna milli komandamızın futbolçuları daxil edəcəklər. Vaqif Cavadov küncdən zərbənin yerinə yetirir. Top cərmə meydançasına doğru ötürüldü. Müdafiəçilər topu geri qaytarırlar. Rəşad Sadıqov. Milli komandamızın futbolçuları topa nəzarət edir. Mahir Şükürovun cərmə meydançasına doğru ötürməsi başla qapıya doğru zərbə, amma top qapıda aralı keçir. İkinci sıra ilk təhlükəli vəziyyəti məhz yığma komandamızın futbolçuları yaratdılar. Rauf Əliyevin başla vurduğu top təhlükəli idi, amma təəssüf ki, top qapıdan bir qədər aralı keçir. Epizodun təkrarını izləyirik. Rauf çətin mövqeydə olmasına baxmayaraq qapıya doğru zərbə vurmağa imkan tapdı. Ümumiyyətlə, bu futbolçu son vaxtlar yaxşı formadadır. Elə Unibank Premier Ligasında Qarabağ heyətində də biz bu oyuncunu yalnız yaxşı tərəfdən görə bilirik. Hazırda Azərbaycan çempionatında ən təhlükəli hücumçulardan biridir. Artıq İstanbulda Türk Telekom stadionunda Türkiyə-Qazaxıstan oyunu start götürdü. Qrupumuzda digər görüş və həmin oyun 3 dəqiqədir ki, başlayıb. Türkiyə-Qazaxıstan oyunda hesab açılmıyor. Əgər həmin oyunda nəticə dəyişərsə, bu vaxtda sizə məlumat verməyə çalışacağım. Qeyd edim ki, həmin oyun İdman Azərbaycan kanalı ilə də canlı yayınlanır. Qayda pozulmuşdu. Belçikalıların futbolçusu qaydanı pozulmuşdu. Olur ki, cəlmə zərbəsini milli komandamızın oyuncuları yerinə yetirəcəklər. Qeyd edim ki, Türkiyə-Qazaxıstan oyununu izləyənlər arasında yığma komandamızın məşqçisi də var. Olaq Yansen Türkiyəyə gedib. Çünki sentyabrın 6-sında artıq yığma komandamız Bakıda Qazaxıstanı qəbul edəcək və bu səbəbdən də Olaq Yansen əlbəttə ki, Qazaxıstanın oyununa baxmalıdır, diqqət yetirməlidir. Təəssüf ki, səfərdə futbolçularımız Qazaxıstan komandasından 1-2 hesabı ilə məlub oldular və ümid edək ki, Bakıda keçiriləcək oyunda bu məğlubiyyətin əvəzinin artılaması ilə çıxmaq mümkün olacaq. Elnur Allahverdiyev, Vaqif Cavadov. Cavadov iki futbolçu nəhatəsində top itirdi. Və top meydandan çıxır. Out. Yan xəttən topu oynan qonaq komandanın futbolçuları daxil edəcəklər. Delaini. Vincent Kompany. Vertogen topu Lombertsə doğru ötürdü. Top meydandan çıxır. Out. Aqil Nəbiyev top meydandan çıxardı. İrəliyə doğru ötürüb. Yenidən cərmə meydançamızda təhlükəli vəziyyət yarana bilər. Top meydandan çıxır. Amma bundan öncə belə artıq Belçika komandasının futbolçusu topa toxunarkən Fellaini top qapı xəttindən çıxmışdı. Ona görə də qapıdan zərbə ilə topu oynayan Kamran Ağayev daxil edəcək. Bəli, məhz bu episodda artıq Fellaini topu cərmə meydançasının mərkəzinə doğru ötürərkən top meydanı tərk etmişdi. Finlandiya Moldova oyununda hesab artıq 4-0-dır. 83-cü dəqiqə gedirəmin oyunda və Finlandiya öz meydanda Moldovanın böyük hesabla məğlub edir. Rusiya Makedoniya qarşılaşmasında isə 2 aydan sonra Rusiya komandasının minimal üstünlüyü var. Makedoniya, dediyiniz kimi,
son yoxlama oyununda məhz Azərbaycana qarşı keçirdi. Dalga Arena stadionunda milli komandamız Makedoniya 0-1 hesabı ilə məğlub olmuşdu. Fellaini meydan mərkəzində topu qəbul etdi. Vincent Kompany. Götürmə dəqiqə olmur və indi komandamızın sürətlə əksicun başlaya bilər. Əfran İsmailov. Əfran meydan mərkəzi ilə ilərləyir. Ələ ki, təkdir Əfran və Vaqif Cavadova gördü solcanda ona doğru ötürmə verdi. Kirtəqanov ortada boşdur, ancaq Vaqif topu geri qaytardı, amma bir-birlərini başa düşmədi indi. Vaqif Cavadovla Elnur Allahverdiyev top meydandan çıxdı. Qalayini. Vitsel. Aldar Vairald. Yenərən Fellaini top ələ keçirdi. Onu irəliyə doğru ötürməsi. Qayda pozulub. Kompany. Aldar Vairald. Fransi Smailov top uzaqlaya bilmədi. Eden Hazard. Rauf Əliyev və Rauf Əliyev yaxşı oynayır. Top kompaniyə deyərik meydandan çıxmışdı. Yan xəttən topu oyna milli komandamızın futbolçuları daxil edəcəli. Artıq Belçikalıların əsəbləri dözmür. Oyunun 52-ci dəqiqəsi gedir. Hesab açılmayıb və buna görə də qonaq komandanın futbolçuları narahat olmağa başlayırlar. Elnur Allahverdiyev. Hakim bildirir ki, qayda pozulmamışdı. Ruslan Abuşov. Sağ cana doğru ötürmə dəqiqə alınmır və indi Belçika komandasının sol canıdan sürətlə əksicunu başlaya bilər. Mertens ilk yarıda Belçika komandasının heyətində ən təhlükəli futbolçulardan biri idi bu oyuncu. Vaqif Cavadov. Elnur Allahverdiyev. Vurğun Hüseynov sağ cana doğru yaxşı ötürmə verdi. Sağ cana da Malik Şiron boş mövqədə olduğunu yaxşı gördü komandamızın futbolçusu Əfran İsmailov. Gəlməyə də çatsa doğru ötürmə vermək olar, amma çünki Əfran özü ilələməyə qərar aldı və topu itirdi. Lise Belçikalıların sürətlə əksicumu reallaşacaq. Və Laini ondan digər cinaha doğru ötürmə edən Azar. Vitsel gəlməyə də çatsa doğru ötürmə edən Azar və top meydandan çıxır. Hakim 11 metrlik nöqtəni göstərir. Çox təəssüf ki, belə bir məqamda İngiltərəli hakim 11 metrlik nöqtəni göstərir və 54-cü dəqiqədə qonaqlar hesabı açmaq üçün gözəl imkan əldə edirlər. Aqil Nəbiyev isə sarı vərəqə göstərilir. Epsonun təkrarını izləyirik. Qaydanı pozan futbolçu Rəşad Sadıq aldı. İstənilən halda cərimə meydançasında sürüşmə fəndini yerinə yetirmək olmaz. Amma əslində Epsonun təkrarını diqqət yetirdik deyə belə görürük ki, açıq-aşkar topa daha tez çatan oyuncu Rəşad Sadıq idi. Yəni, burada ümumiyyətlə Rəşad Sadıqın qaydanın pozmasına da ehtiyacı yox, topa daha tez çatdı. Sadəcə gövdəsi ilə bir qədər Belçika komandasının futbolçusunun qarşısını kəsdi Rəşad Sadıqov və sarı vərəqə yox, Rəşad Sadıqov yox, digər oyuncu Aqil Nəbiyevə göstərdi. Hakimlə mübahisə etdiyinə görə Aqil Nəbiyev sarı vərəqə ilə cəzalandı komandamızın heyətində. 11 metrlik gəlmə zərbəsini Belçika milli komandasının futbolçusu yerinə yetirir. Oyunun 55-ci dəqiqəsində qapıya doğru zərbə və hesab açılır. Hesab açılır. 1-0 Belçika komandasının futbolçuları hesab açırlar. Simons hesab açdı. Timi Simons, Nürnbergin oyunçudur. Almanya Bundesligasına çıxış edir və 55-ci dəqiqədə Simons 11 metrlik cərimə zərbəsini dəqiq yerinə yetirdi. Təəssüf ki, adi vəziyyətdə
Qapımıza 11 metrlik cərmə zərbəsi təyin oldu və Timi Simons bu şansı əldən vermədi. Belçika komandası səfərdə 1-0 hesabı ilə öndədir. Qrupumuzdakı vəziyyət haqqında sizə məlumat verim. Qeyd edim ki, qrupun vahid lideri Almanya milli komandasıdır. Almanya 7 oyundan sonra 100%-li nəticə göstərib, 21 xala malikdir. Belçikanın 11 xalı var idi bu oyuna qədər. Türkiyə milli komandası 10 xala malikdir. Avstriya 6 oyundan 7 xal toplayıb. Qeyd edim ki, Türkiyə 6 oyun keçirib və Avstriya da 6 oyun keçirib. Milli komandamızda 6 oyundan sonra 3 xal toplayıb. Beləcə də Qazaxıstanın da 3 xalı var. Və əgər bu oyunda Belçikalılar büdrəsəydi, İqman komandamız Türkiyə isə Qazaxıstanı çox güman ki, məğlub edəcək. Yəni, Türkiyənin həmin oyunda qələbə qazanma ehtimalı çox yüksəkdir. Və belə də Türkiyə artıq qrupda ikinci yeri hələ keçirə bilər. Çünki bu qrupda əsas mübarizə məhz ikinci yer uğrunda gedir. Almaniyanın qrupda birinci yer tutması artıq xeyli öncədən məlum idi. Elnur Allahverdiyev yan xəttən topu oyuna daxil etdi. Rauf Əliyev, Rauf topladı. Rauf bir müdafiə içində keçdi, amma topu özündə saxlaya bilmədi. Əfran Smaylov, Vurğun Hüseynov sağcına doğru ötürmə verir. May Şükürov. May topu Çerta Qanova ötürdü. Ruslan Abışov. Abışovun ötürməsi dəqiq deyil. Fellaini. Belçika komandasının təhlükəli hücumu Kamran yaxşı oynayır. Qapıya doğru qüvvətli zərbə 57-ci dəqiqədə və Kamran Ağayev komandamızı real qoldan xilas etdi. Vaqif Cavadov. Cavadov təəssüf ki, topu itirir. Vitsel topu ələ keçirdi. Fellaini. Yenə top Vitseldədir. Top meydandan çıxır, out. Bir qədər öncəki epizodun təkrarını izləyirik. Qapıya doğru çox qüvvətli zərbə idi və Kamran yaxşı oynadı bu epizodda. Türkiyə-Qazaxıstan oyununda hələ ki hesab açılmayıb. Xorvatiya səfərdə Maltanı 1-0 hesabı ilə məğlub edir. Rusiya-Makedoniya oyununda da hesab 1-0 Rusiya komandasının xeyrinədir. Finlandiya Moldova oyununda Moldovalılar təsəllüb olunur, müvəffəq oldular. Əfran Smaylov meydanı tərk edir, onun əvəzində Elşən Məmmədov meydanı çıxdı, 21 nömrəli futbolçu. Oyunun 58-ci dəqiqəsində milli komandamızın heyətində dəyişiklik edilir. Azal komandasının daha bir futbolçusu artıq meydandadır. Elşən Məmmədov son oyunda Neftçiyə qarşı çox yaxşı oyunu maaş etdirmişdi və həmin oyunda 2 qol vurmuşdu. Və Bert Fox bu dəqiqələrdə Elşən Məmmədova da şans verməyə qərar alır. Görə, indi Elşən Məmmədov hücum xətində çıxış edəcək, yoxsa Əfran Smaylovun oynadığı sağ cinahda. Bu epizodda Eden Hazarda qarşı köbud oynadı futbolçularımız və cərimə zərbəsinin Belçika komandasının oyunçuları. Yerini yetirdi, amma indi topu oyna. Milli komandamızın futbolçuları daxil edəcək. 59-cu dəqiqə gedir oyunda. Ələ ki, hesab 1-0 qonaq komandanın xeyrinədir. Çox təəssüf ki, 55-ci dəqiqədə Simons 11 metrlik cərimə zərbəsi ilə hesabı açdı. Rauf Əliyev top meydandan çıxır. Out. Fellaini. Fellaini topu özündə saxlamağı bacardı. Simons. Kompani. Sağcana doğru ötürmə verir o və sağcanaqdan Aldarova yaraldı. Hücuma dəstək olur. Onun irəliyə doğru ötürməsi. Belçikalıların yerində hücumu təhlükəli alına bilər. Və Ruslan Abuşov topu Vaqif Cavadova doğru ötürdü. Elşən Məmmədov. Bir qədər sonra Belçika milli komandasının heyətində dəyişiklik ediləcək. Hələ ki, Umar Şükürov növbəti hücumu qurmağa çalışır. Çerta Qanav. Adı vəziyyətdə Elnur Allahverdiyevlə Çerta Qanav bir-birlərini başa çıxmırlar. Top meydandan çıxır. Out.
Belçika komandası niyyətində dəyişiklik edilir. Doqquz nömrəli futbolçu Romelu Lukaku meydanı tərk edir. Igor de Camargo meydana daxil oldu. 14 nömrəli futbolçu. Bu üçün Almanya Bundesligasında çıxış edir. Mahir Şirov təhlükənin qarşısını almağa çalışır. Top meydana çıxır, küncdən zərbə. Yenidən cəmiyyət açamızda təhlükəli vəziyyət yarandı, amma top qapının üstündən keçir Fellaini. Akrobatik tullanışla topu qapıya göndərməyə çalışdı, amma Everton futbolçusunun vurduğu top qapının üstündən keçdi. Rauf Əliyev. Rauf Solcantı topu qəbul edir. Rauf onu Fellaini manu olmağa çalışır. Top meydana çıxdı. Out yan xəttdən topu oynan. Milli komandamızın futbolçuları da xeyircələr. Elnur Allahverdiyev. Vagif Cavadov. Ruslan Abuşov. Abuşovun ötürməsi yenə dəqiq alınmadı. Kertəqanov. O da dəqiq oynamır və Belçikalılar sürətlə hücum təşkil edə bilərlər. Geriyə doğru ötürmək, Kamran Ağayev topu meydana çıxmasına imkan vermədi. Yəni, küncdən. Üçdən zərbə olmasına bəli imkan vermədi və yan xəttən topu oynan Belçikalılar daxil edilər. Edən Azar. Lombert. İləliyə doğru uzun ötürmə verir, ancaq müdafiəçilərimiz Aqil Nəbiyev daha doğrusu topu geri qaytardı. Rauf Əliyev topu qəbul edir. Sürətlə Vincent Kompany-də sıyrılmağa çalışdı, ancaq Rauf Əliyev. Təbii ki, Manchester City-nin futbolçusunu keçmədə çətinlik çəkdi və Laini. Cərmə idançasına doğru ötürmə. Qapıya doğru zərbə, amma top qapıdan aralı keçir. İqərdə Camargo ekranlarınızda görürsünüz. Bir qədər öncə meydana daxil oldu bu futbolçu. Borussia Mönchengladbach-da çıxış edir. Almanya Bundesligasında İqərdə Camargo. Kertəqanov. De Camargo çox yaxşı oynadı. İki futbolçunun əhatəsindən çıxdı. İləriyə doğru ötürmə verdi. Oyundan kənar vəziyyət yoxdur. Kamran topa daha tez çatmalıdır. Bəli. Həm düzgün qərarı qəbul etdi Kamran və topun meydandan çıxmasını gözlədi. Milli komandamızın heyətində dəyişiklik edilir. 19 nömrəli futbolçu Raid Əmirquliyev meydana daxil olur. Ruslan Abuşovun əvəzinə 64-cü dəqiqədə. 19 nömrəli futbolçu Nefçinin oyuncusu Ruslan Abuşova əvəzlədi. De Camargo. Vurğun Hüseynov top ələ keçirdi. Kertəqanov. İləliyə doğru ötürmə verir, amma top Rauf Əliyevə gəlmədi. Kompany. Vincent Kompany. De Camargo, lakin Vitsela topu qəbul edə bilmir. Əmirquliyev.
Yeniden qayda pozulur. Vertogen. Eden Hazard. Fellaini. Ve geriye doğru ötürmek. Qeyd etdiyimiz kimi bugün qrupumuzda 2 oyun keçirir. Bu dəqiqələrdə Türkiyə milli komandası Qazaxıstanı qəbul edir. Həmin oyunda hələ ki hesab açılmamışdı və digər maraqlı oyunda Həzən Kirhəndə olacaq. Almaniya milli komandası Avstriyayla qarşılaşacaq. Həmin oyun saat 23:45-dən etibarən Azərbaycan televiziyası ilə canlı yayınlanacaq. Meydan mərkəzində futbolçularımızdan biri zədə alıb və bu səbəbdən görüşün baş hakimi İngiltərəli referi Robert oyunu saxlayıb. Azərbaycan kanalının efirində isə siz Bulqarıstan-İngiltərə oyununu da izləyə biləcəksiniz. Bulqarıstan milli komandası Avropa Çempionatı seçimi mərhələsi çərçivəsində İngiltərəni qəbul edəcək. Həmin oyun 23:15-də başlayacaq Bulqarıstan-İngiltərə oyununu. Rəşad Sadıqov sərbəst sərbə ilə topu oyuna daxil etməlidir. Agil Nəbiyev, Çertəqanov, Raid Əmirquliyev, Mahir Şükürov. Artıq Mahir Şükürov yarım müdafiənin sağ cinahında çıxış etməyə başlayıb. Mən belə başa düşürəm və İlşən Məmmədov daha çox hücuma meyilli oyunçu kimi oynayacaq. O bilsin ki, Vurğun Hüseynov isə məhz sağ canında Mahir Şükürovun mövqeyində, yəni müdafiənin sağ canında çıxış etsin. Cərimə zərbəsi milli komandamızın oyunçuları yerinə yetirilir. 68-ci dəqiqə gedir görüşdə. Top cərimə meydançası istiqamətindən ötürülür. Belçikalılar topu geri qaytarırlar. Witzel. Witzel tək başına ilərlədi. Topu indi sol cana doğru ötürür. Sol canda Mertens hücuma dəstək olur. Rəşad Sadıqov ötürmənin qarşısını kəsdi. Mahir Şükürov. Top Şükürovdadır. Sağ cana doğru istiqamətlənir Şükürov. Ötürməsini verir. Elşən Məmmədov. Və qayda pozulmuşdu. Yox, hakim dağın işarəsi verir. İngiltərəli hakimlər görünür. Belə episodlarda eynən Premier Liqada olduğu kimi pitch almalar, yəni mübarizənin sona dək davam etdirmək xoşlayır İngiltərəli hakimlər. Vincent Kompany. Alderweireld sağ canatı topu qəbul edir. Ayaqsa müdafiəçisi və top Vaqif Cavadova dəyəri meydandan çıxır hakim. Ürkidədir. Yan xəttdən topu oynar. Belçika milli komandasının futbolçuları daxil etdilər. Qayda pozulmuşdu. Qayda pozulmuşdu. Elnur Allahverdiyev rəqibini ayağına zərbə endirdi və sarı vərəqə ilə cəzalanır Elnur Allahverdiyev oyunun 69-cu dəqiqəsində. Bu artıq oyunda göstərilən 4-cü sarı vərəqədir. İki futbolçusu Belçika komandasının sarı vərəqəli cəzalanıb və iki futbolçusu milli komandasının kənara çıxışda yaxşı oynayır. Baxmayaraq ki, orada Belçikalıların futbolçuları çox idi, ancaq çıxışda səhv etmədi qapçımız və topa sahib olmağı bacardı. Qayda pozuldu. Yenidən cərimə zərbəsini Mahir Şükürov yerinə yetirəcək.
70. dəqiqə gedir oyunda və Belçika səfərdə 1-0 hesabı ilə Azərbaycanı məğlub edir. Oyunda yeganə qolu Simas. 55-ci dəqiqədə 11 metrlik cərimə zərbəsi ilə vurub. Mahir Şükürovun cərimə meydançası istiqamətinə ötürməsi qapıçı çıxışda inamlı oynayıb. Minyoli çıxışda yaxşı oynadı və topu sahib oldu. Belçikalıların qapıçısı indi topu meydandan çıxarır. Çünki milli komandamızın futbolçularından biri Belçikalıların cərimə meydançasında yerə yıxılıb. Çertəqanovdur, deyəsən bu futbolçu. Vurğun Hüseynov. Artıq görüşün baş hakimi həkimlərin də meydana çıxmasına icazə verdi və Şən Məmmədov ekranlarınızda görürsünüz. Bu futbolçu sonra da meydana daxil oldu. Azal komandasının hücumçusu Bert Fox. Və onun Belçikalı həmkarı. Bir neçə gündən sonra, yəni daha dəqiq desək, sentyabrın 6-sında milli komandamız Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda Qazaxıstanı qəbul edəcək. Əlbəttə ki, səfərdəki xüsusən məğlubiyyətdən sonra Qazaxıstana 1-2 hesabı ilə komandamız uduzmasından sonra bu oyunda futbolçularımız nəyin bağısına olursa olsun qalib gəlmədilər. Hər kəs həmin oyunda Qazaxıstanla qarşılaşmada futbolçularımızdan qələbə gözləyir. Ümid edirik ki, həmin oyun milli komandamızın qalibiyyəti ilə yekunlaşacaq. Cərimə meydançasına doğru təhlükəli ötürmə Elnur Allahverdiyev. Fellaini topu ələ keçirdi. Mertens. Mertens artıq cərimə meydançasında çox rahat şəkildə irəliləməyə imkan tapır. Qapı qarşısına ötürmə və az qala Belçikalı ikinci qolu vuracaqlar. Bu dəfə də bəxtimiz gətirdi, belə demək olar. Fellaini effektli şəkildə ikinci qol vurmaq istədi, amma buna müvəffəq olmadı. 73-cü dəqiqədə Belçika milli komandası hesabı 2-0 etməyə yaxın idi. Lombard, Eden Hazard, sol canıqda indi sürətlə irəliləməyə çalışır. Mahir Şükürov onun qarşısını kəsir. Top meydandan çıxır, out. Elkan Məmmədov topu meydandan çıxartdı. Fellaini. Belçikalıların hücumu davam edir, amma ötürmə dəqiqə alamır. Vaqif Cavadov. Qayda pozulmuşdu, hakim bilir ki, qayda pozulmuşdu. Aldarova Erəldə qarşı kobud oynadı Elnur Allahverdiyev və cərimə zərbəsini Belçikalıları yerinə yetirəcək. Bir daha episodun təkrarını izləyirik. Türkiyə-Qazaxıstan oyunda hələ ki, hesab açılmayıb. Vaqif Cavadov. Çertəqanov. Ötürməsi dəqiq alınmır. Vincent Kompany. Mertens. Yenidən Kompany topladır. Eden Hazard. Lilin futbolçu topu qəbul etdi. Lombards. İverdə Camargo. Fellaini. Camargo. Qapıya doğru qüvvətli zərbə və top qapıdan bir qədər aralı keçir. Alderweireld, müdafiəçi, Ajax komandasının oyuncusu qapıya doğru zərbə indirmişdi. Və yaxşı ki, top qapıdan bir qədər aralı keçdi. Epsilonun təkrarını izləyirik. Çox təhlükəli zərbə idi, gözlənilməz zərbə idi ümumiyyətlə Kamran Ağayev üçün.
Mahir Şirov. Mahir sağcanla eləməyə cəhd göstərir. Mahir, amma Mahir top edildi və daha sonra yox, hakim edir ki, qayda pozulmamışdır və daha sonra Belçikalıların futbolçusu qaydanı pozdu və buna görə sarı vərəqə göstərilməlidir. Bu artıq sarı vərəqəlik qayda pozuntusu idi. İngiltərəli hakim həmin yerə yaxınlaşır və görə indi kimə sarı vərəqə göstərəcək. Vincent Kompany'nin isə pasivində bir sarı vərəqə var artıq. Hakim digər futbolçunun yanına çağırır. Bu, səhv etməmsə, Lombertsdir. Gülərək, çox sakit bir şəkildə Lombertsi yanına çağırır. Sarı vərəqə. 76-cı dəqiqədə Belçika milli komandası Mayalıdır ki, Simons qaydan pozmuşdu. Bəli, Simons qaydan pozan futbolçu idi, amma hakim səhvə yol verdi və sarı vərəqəni görürüz ki, Lombertsə göstərir. Lombertsə əslində həmin episodda heç nə etməmişdir. Gəlir meydançasına doğru ötürmək, ancaq başda qəpə doğru zərbə olmaq, müvəffəq olmaq futbolçu almaz. Türkiyə İstanbulda hesab açır, Qazaxıstanla görüşdü, artıq Türkiyə milli komandası 1-0 hesabı ilə öndədir. Rauf Əliyev, ikincidən zərbə. Burak Yılmaz hesabı açdı. Türkiyə milli komandası 1-0 hesabı ilə önə keçir. Mahir Şirov. Yenidən Mahir topu qəbul etdi. Mahirin cər meydançı istiqamətini ötürməsi. Top meydandan çıxır. Bir daha ikincidən zərbə olacaq. 78-ci dəqiqə edir oyunda və milli komandamızın hücumları artmağa başlayır. Daha təhlükəli olmağa başlayır komandamızın hücumları. Hesab elə ki, qonaqların xeyrinədir. 1-0 hesab ilə Belçika milli komandası öndədir. Eşən Məmmədov. Cəlmək edəcəsə doğru ötürmə Vaqif Cavalov təəssüf ki, topu qəbul edə bilmədi. Və Belçikalılar artıq topu irəliyən. Hara gəldi vuruma? Vururlar yəni bu yollar. Hücumun qarşısını almağa çalışırlar. Kamran Ağayev. Mahir Şükürov. Rəşad Sadıqov. Komandamızın kapitanı. Mərkəz müdafiəçisi mövqeyində çıxış edir. Elnur Allahverdiyev. Vaqif Cavadov istiqamətini ötürmə. Vaqif Cavadov sol canıqda topu qəbul etdi. Önündə Kompany var. Vaqif Cavadov ötürmə versə də Kompany bu ötürmənin qarşısını kəsdi. Əlbəttə, Volqanın heyətində çıxışıdan futbolçu ilə Manchester City-nin oyuncusu arasında çox böyük səviyyə fərqi var. Bu episoddan da bu aydın şəkildə göründü və Volqanın heyətində Vaqif Cavadov sonradan meydana daxılı. Vincent Kompany isə Manchester City-nin əsas oyuncularından biridir. Qayda pozuldu. Vitsilə qarşı çoburluğu var idi. Adil Nəbiyev qaydan pozmuşdu. Belçika komandasının futbolçuları tələsmirlər. Çünki hesab qonaqların xeyrinədir və onlar artıq oyunun tempini aşağı salmağa çalışırlar. Çünki bu hesab onları tam rahat salır. Belçikalılar 1-0 hesabı ilə hesabda öndədirlər. Igor De Camargo. Eden Hazard. Hazard özü irəliyir. Ötürməsini verdi, amma De Camargo ilə Hazard bir-birlərini başa düşmədilər və Kamran Ağayev topa sahib oldu. Belçika milli komandasının heyətində hələ ki, bir dəyişiklik edilib. Nömrəli futbolçu Lukaku'nun əvəzinə meydana Igor De Camargo çıxıb 14 nömrəli oyunçu. Aldar Vareld yan xəttdən topu oyuna daxil edir.
Vertogen. Lombard. Hazard. Vincent Kompany. Alderweireld. Mertens. Birinci hissədə çox fəal idi bu futbolçu. İkincisi də bir o qədər fəal oyunu maaş etdirmir Mertens. Eden Hazard. Gah sağ, gah sol cinahda peydə olur bu futbolçu. Eden Hazard və Laini. Və Rəşad Sadıqdan irəliyə doğru ötürmə. Ancaq Rauf Əliyevlə Vaqif Cavadov bir-birlərini başa çıxınlar. Və Laini. Vincent Kompany. Kompany'nin gəl meydançasına doğru ötürməsi və son anda Aqil Nəbiyev topu başı ilə qapçı Kamran Ağayev ötürdü. Bir qədər sonra Branimir Subaşiç meydana çıxacaq milli komandamızın heyətində. Xəzər Lənkərana bu mövsüm öncəsində transfer olunmuş futbolçu və artıq mövsümün əvvəlindəcə Xəzər Lənkərana heyətində qollar vurmağa müvəffəq olub bu oyuncu. Heç də pis təsir bağışlamayıb. Görə Subaşiç meydana daxil olması komandamızın oyunu nə dərəcədə canlandıracaq. Rauf Əliyev. Top cəl meydançası istiqamətində ötürülür. Qapçı yerindədir. Də. 82-ci dəqiqə gedir oyunda. Hələ ki, 1-0 hesabı ilə Belçikaya məğlub oluruq. Simonsun penaltidən vurduğu qol. Hələ ki, oyunda yeganədir. Qayda pozulur. Və daha bir sarı vərəqə Elşan Məmmədova. Oyunun 82-ci dəqiqəsində. Ümumiyyətlə, Azərbaycan çempionatından fərqli olaraq Avropalı hakimlər belə vəziyyətlərdə futbolçuları bağışlamırlar. Elşan Məmmədov da yurdun üçün 82-ci dəqiqədə sarı vərəqə ilə cəza alınır. Bu cür açıqışa rəqibin ayağına gedərək Çetəqanov meydanı tərk edir. Oyunun 83-cü dəqiqəsində onun əvəzinə Branimir Subaşiç meydana daxil olur. Oyunun 83-cü dəqiqəsində Vurğun Hüseynov. Elşən Məmmədov topu geriyə Mali Şükürov istiqamətini ötürdü. Mali Şükürov önündə başlıqlar. Şükürovun irəliyə doğru ötürməsi. Yenidən Mali topu qəbul etdi, ancaq təəssüf ki, futbolçu keçə bilmədi. Simons. Simonsdan irəliyə doğru ötürmə. Ödən Azad. Lombard. Vertogen topu və Laini ötürdü. Lombard topu meydana çıxmasına imkan vermədi. Witzel və Laini. Vincent Kompany. Qapıya doğru zərbə top. Yox, müdafiə kimizə dəyməmişdi, hakim bilir. Top meydandan çıxır. Qapıdan zərbəli topu oynayan Kamran Ağayev. Daxilici Adil Nəbiyev. Bu günə üstə pis təsir bağışlamadı bu futbolçu. Milli komandamızın heyətində Rəşad Sadıqovla birgə mərkəz müdafiəçisi mövqeyində çıxışıdır və ümumilikdə Adil Nəbiyevin oyunu pis təsir bağışlamadı. Fakir Cavadov. Elmur Allahverdiyev. Yenidən topu Cavadova qaytar. Geriyə doğru ötürmə vermək olar. Belə vəziyyətdə bəli, ehtiyac yox idi. Buna ümumiyyətlə ehtiyac yox idi. Çünki rəqib futbolçu topu alaraq əks hücum təşkil edə bilər. Məhz buna oxşar vəziyyətdə Volqanın heyətində son oyunda Vaqif Cavadov eyni epizodda rəqib futbolçu topu ondan aldı. Terek komandasının oyuncusu və Volqan qapısına gəl meydançasına ötürmə verdi. Daha sonra isə Volqan qapısına gol vurdu. Subaşiç. Rauf Əliyev. Rauf sol canla irəliməyə çalışır və top meydana çıxır. Qayda pozulmayı diyafətən topu oynayan milli komandamızın futbolçuları daxil etməlilər. Rayd Əmirquliyev, Elnur Alapediyev. Elnur rəqib futbolçunu keçə bilmədi. Igor De Camargo. Out. Əmirquliyev yan xəttən topu oyuna daxil etdi. Vurğun Hüseynov. Sağ cana doğru ötürmə verir. Mahir Şükürov.
Mahir Şükürov'un kapı karşısına ötürmesi. Başla kapıya doğru zerbe ve gol. Ve gol. Oyundan kenar vaziyet yok idi. Milli komandamız hesabı beraberleştirdi. Rauf Aliyev'den mükemmel gol. Hesap 1-1'di. Oyunun 86. dakikasında milli komandamız hesabı beraberleştirdi. Rauf Aliyev yine de başlayalı oynadığını subut edir bu futbolcu. Karabağ'ın hücumcusu. Milli komandamızın esas formatlarından biri. Belti Fox ayak üstedir 5 dakika. Oyunun sonuna 5 dakika kaldığını gösterir eliyle futbolcularına. Yani 5 dakika dözmek lazımdır. 5 dakika Belçika'nın hücumları karşısında devam getirmek lazımdır. Elbette ki bu esas vaxtdır 5 dakika. Hakimin əlavə etdiyi dakikalar da olacak. Yani en azı meydanda 7-8 dakika ərzində mübarizə aparmaq lazım gelecek. Hesap beraberleşti oyunun 86. dakikasında. Hepsi onun tekrarını izleyirik. Ötürme anında Rauf Aliyev Vincent Kompany ile yeni xəttədir və çox gözəl boş mövqeyi çıxır. Topu başla kapıdan keçirir. Hesab 1-1'dir. Bundan sonra Belçikalılar bütün komanda ilə irəli atılacaqlar təbii ki və bu hücumların qarşısını almaq lazımdır. Bir qədər geriyə çəkilmək lazımdır. Və ara sıra ucuz sürətlək hücumlar da təşkil etmək olar. Rauf Aliyev topu digər cinaya doğru ötürməyə çalışdı. Top meydana çıxır. Hesap 1-1'dir. 87. dəqiqə gedir görüşdə. Artıq Tofiq Bəhləmov adına Respublika stadionuna toplaşmış azarkeşlər. Ayaq üstü oyunun sonlarını izləyirlər. Edən Hazard. Hazardın qapıya doğru zərbəsi. Oyundan kənar vəziyyət yoxdur. Daha bir zərbə və top qapıdan yaxşı ki aralı keçir. Top qapıdan aralı keçir. 87. dəqiqədə Belçikalılar ikinci qol vurmağa çox yaxın oldular. Marwan Fellaini. Episodun təkrarını izləyirik. Bəli, Qazon. Qazon bu dəfə komandamızı qoldan xilas etdi. Qapı qarşısında. Məhz qapı qarşısının bir qədər çala çökür olması nəticəsində top çərçivəyə doğru istiqamətlənməli. Edən Hazard. Belçikalılar artıq bütün qüvvəli ilə atırlar. Hazardın ötürməsi Fellaini. Rauf Aliyev topun arxasında qaçır. Vincent Kompany topu qəbul etdi. Kompany topladı. Kompany'dan irəliyə doğru ötürmə. İqirdi Camargo. De Camargo zərbəsi top qapıdan aralı keçir və indi sakit şəkildə Kamran Ağayev topu oynadı. Daxil etməlidir tələsmədən. Yəni Kamran Ağayevin hesabında ümumiyyətlə pasivində sarı vərəqə yoxdur. Buna görə sarı vərəqə də almaq olar. Tək ki vaxtı bir qədər öldürsün Kamran Ağayev və futbolçularımızdan biri yerdədir. Zədələndiyini göstərir. Bu əlbəttə taktiki mənada kəsb edir və hakim gördüyünüz kimi həmin futbolçunun ayağa qalxmasına qətiyyətlə tələb edir. Çünki ola bilir ki, zədə o qədər ciddi deyil. Sadəcə vaxta yönəlik bir addımdır bu. Aqil Nəbiyev idi, səhv etməm sözünü yerdə qalan futbolçu. Və indi Kamran Ağayev qapıdan zərbəli topu oyuna daxil edəcək. Artıq 89-cu dəqiqədir oyunda. Kamran Ağayev qüvvətli zərbəli topu irəli vurur. Subaş iç meydan mərkəzində topu qəbul etdi. Onun irəliyə doğru ötürməsi. Və Layini. Qayda pozulmayıb, hakim görüşü davam etdirir və daha bir təhlükəli hücum təşkil etmiyorlar. Top meydandan çıxır. 89-cu dəqiqədir və topu indi futbolçularımız çalışmalıdır ki, özlərində daha çox saxlasınlar. Oyunun keyfini aşağı salmaq lazımdır. Görək, hakim ikinci hissənin əsas vaxtına neçə dəqiqə əlavə edəcək. Mahir Şükürov tələsmir, yanxətdən topu oyuna daxil edəcək və tələsmədən futbolçumuz yanxətə doğru yaxınlaşdı. Komanda yoldaşlarının boş mövqeyə çıxmasını gözləyir. Top meydana çıxmayıb, cərmə meydançasına doğru ötürməyib. Belçikalılar topu geri qaytarırlar. Tribunalarda isə bir daha sədaları yüksəlir. Əlbəttə, 1-1 də bizim üçün, mən deyədim ki, ideal nəticədir. Ona görə əsas odur ki, son saniyələrdə qapımızı toxunulmaq saxlayaq. Belçikalıların təhlükəli hücumu əla. Topu geri qaytarmaq müvəffəq oldu. Müdafiəçilərimiz ancaq Belçikalıların hücumu davam edir. Subaşıç orada top uğrunda mübarizə aparırdı. Rauf Aliyev ilə birgə, lakin Belçika komandasının hücumu davam edir. Martens onun qapı qarşısına ötürməsi və Rəşad Sadıqov top meydana çıxarır. Belçikalıların ifasında küncdən zərbələr təhlükəli alınır. 90-cı dəqiqədir oyunda və görə indi Mertens küncdən zərbəni necə yerinə yetirəcək. 7 futbolçusu var Belçika milli komandasının, daha doğrusu 8 oyuncusu cərmə meydançasında. Top qapı qarşısına ötürülür və müdafiəçilərimiz topu geri qaytarırlar.
Vaqif Cavadov topu uzaqlaşdırma lazımdır fərq. Belə dedi. Topu irəliyə doğru vurur amma irəlidə heç kim yoxdur. Simons. Simonsdan irəliyə doğru Davila Türmə 4 dəqiqə, 4 dəqiqə də meydanda mübarizə aparmaq lazım gələcək. İkinci sensas vaxtına 4 dəqiqə əlavə olunur. Medan Hazard sol canta topu qəbul edir. Hazard Belçikalıların hücumunu davam etdirir. Medan Hazard. Hazardın qapı qarşısına ötürməsi. Və top meydandan çıxmayıb, hələ ki top meydandan çıxmayıb. Yenidən qapı qarşısına ötürmə. Müdafiəçilərimiz topu gəl meydançasından uzaqlaşdırması göstərirlər. Qapıya doğru zərbə dəqiq alınmır. Aldar və Ereldin zərbəsi dəqiq alınmadı və Kamran Ağayev topu oyuna daxil edəcək. Tələsməməlidir sakit bir şəkildə. Yəni Kamran Ağayevə ən pis halda sarı vərəqə veriləcək. Belə məqamda isə milli komandamızın bir xal qazanması baxımından bir sarı vərəqə də Kamran Ağayev üçün heç nəyi dəyişməyəcək. Deyil Fox və az öncə Belçikaların baş məclisini gördünüz. İstanbulda isə hesab 1-0 Türkiyə milli komandasının xeyrinədir. Əgər bu görüş heç-heçə başa çatarsa Belçikalıların xalı 12 olacaq. Türkiyə isə çox güman ki Qazaxıstanı məğlub edəcək və xalını 13-ə çatdıracaq. Əlbəttə əgər oyun belə qutararsa Bakıda və biz bunu gözləyirik. Amma Belçikalıların təhlükəli hücumları davam edir. Qapı qarşısına daha bir ötürmə. Müdafiəçilərimiz topu geri qaytarırlar və irəliyə doğru topu vururlar. Artıq 92-ci dəqiqə gedir oyunda. Aldara Wereld. Vaqif Cavadov. Vaqif Cavadov. İrəliləmək lazımdır. Önündə boşluğu var. Vaqif Cavadov. Bəli. Yanında komanda yoldaşı var. Ona ötürmə vermək olar. Rauf Əliyev idi bu. Rauf Əliyevə doğru ötürmə. Ancaq yox. Subaş istiqamətində ötürmə verdi o. Branimir Subaşiç. Subaşiç topu özündə saxlamağa çalışacaq. Küncdən zərbələr qazanmaq olar. Amma top meydana çıxır. Yan xəttdən topu oynan. Futbolçularımız daxil edəcəklər. Vaqif Cavadov yan xəttdən topu oyuna daxil edir. 92-ci dəqiqə artıq başa çatdı. 93-cü dəqiqə başladı. 4 dəqiqə əlavə edib hakim ikinci isə əsas vaxtına. Nisan Kompani irəliləməyə çalışdı. Elnur Allahverdiyev topu irəliyə doğru ötürür. Vaqif Cavadov. Vaqif Cavadov çalışmaq lazımdır ki top rəqib futbolçuya dəyərək meydandan çıxsın. Vaqif Cavadov. Cavadov irələmək lazımdır. Sol canta boşluğu var idi önündə, amma topu saxlamaq da pis olmazdı. Bəli, Vaqif Cavadov çox düzgün edir və komandamıza cərmə zərbəsi qazandırır. Fellaini qaydan pozmağa məcbur etməyə qaldı və cərmə zərbəsini milli komandamızın futbolçuları yerinə yetirəcəklər. 93-cü dəqiqə. Hesab 1-1-dir, hesab bərabərdir. Oyunun 55-ci dəqiqəsində Simas penalti zərbəsi ilə hesab açmışdır. 86-cı dəqiqədə Rauf Əliyev başla gözəl qol vurdu, hesabı bərabərləşdirdi və Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda hesab bərabərdir. Ekranlarda Simonsu görürsünüz. Oyunda vurulan ilk qolun müəllifi Mayr Şükürov cərmə zərbəsini yerinə yetirir. 3 futbolçumuz var rəqibin cərmə meydançasında. Birbaşa qapıya doğru zərbə və qapıçı yerindədir. Elnur Allahverdiyev. Allahverdiyev topu irəliyə doğru dəyi götürə bilmədi. Halbuki tələsmək lazım deyildi. Çünki Allahverdiyevin qarşısında heç kim yox idi. 94-cü dəqiqə artıq gedir və Belçikalıların daha bir təhlükəli hücumunu izləyirik. Hakim bildirir ki, oyunu davam etdirmək lazımdır. Rauf Əliyev və Belçika komandasının futbolçusu zədələnərək yerdə qalır. Çox təəssüf ki, cərmə zərbəsi təyin olunur. Cərmə zərbəsi təyin olunur. Oyunun son dəqiqələrində, bəli, təhlükəli oyun var idi. Branimir Subaşçı tərəfindən deyəsən. Branimir Subaşçı tərəfindən təhlükəli oyun var idi və Belçika milli komandasının son şansı. Artıq 4 dəqiqə başa çatıb və yəqin ki, bu cərmə zərbəsindən sonra oyun başa çatacaq. Bu Belçikalıların son imkanıdır və görək Kamran Ağayev əlbəttə çərçivədə diqqətli olmalıdır. Canlı səddə olan futbolçularımız, hər bir futbolçumuz diqqətli olmalıdır. Canlı səddin arasında topu buraxmaq olmaz. Görək qonaq komandanın futbolçuları cərmə zərbəsini necə yerinə yetirəcəklər. Aldır və irəldik biz görürük. Yəqin ki, qapıya doğru zərbəni bu futbolçu vuracaq. İki nömrəli oyuncusu Belçika milli komandasının çox qüvvətli zərbələrə malikdir. Artıq canlı səddə Belçika komandasının
Hətta iki futbolçusu var. Məhz yəqin ki, həmin istiqamətdən qapıya doğru zərb olacaq. Diqqətlə izləyirik epizodu. Hakim işarəsi, Aldarva Ereldin zərbəsi top canlı çətirir və oyun başa çatmalıdır. Oyun başa çatır. Milli komandamız Bakıda Tofiq Bəhramovada Respublika stadionunda Belçika ilə heç-heçidir. Oyun 1-1 hesabı ilə başa çatır. Xatırladım ki, görüşün 55-ci dəqiqəsində Simas penalti zərbəsi ilə hesabı açmışdı. Lakin 86-cı dəqiqədə Rauf Əliyevin dəqiq zərbəsindən sonra başla vurdu. O zərbədən sonra hesab bərabərləşdi və bu Belçikaya çox böyük zərbə oldu. Və Türkiyə milli komandası çox güman ki, qrupda ikinci pillənə ələ keçirəcək. Milli komandamız isə öz xalını 4-də çatdırır. Və çoxları milli komandamıza Türkiyəni məğlub etməsindən sonra yığmamızın digər rəqiblərlə oyunda məhz bu cür oyun nümayiş etdirmədiyini göstərirdi. Amma gördüyünüz kimi Bakıda millimiz Belçikanada büzrətməyi bacardı. Hazırda oyunda vurulan qolları izləyirsiniz. Simos penalti zərbəsi ilə hesabı açmışdı və Rauf Əliyev ustalıqla hesabı bərabərləşdirdi və bu oyun 1-1 hesabı ilə başa çatdı. Yığma komandamız sentyabrın 6-sında Bakıda Tofiq Bəhramov adına Respublika stadionunda Qazaxıstanı qəbul edəcək və həmin oyunda da biz milli komandamızdan qələbə gözləyirik və 3 xalı qazana bilər milli komandamız həmin oyunda. Əgər elə olarsa, komandamız artıq xalını 7-yə çatdırmış olacaq. Hörmətli tamaşaçılar, bununla da Tofiq Bəhramov adına Respublika stadionundan canlı yayımızı başa vururuq. Reportajın rejissoru Fuad Ağamalıyev idi. Oyunu